Nədən gedir? Xaricə səfər etmək istəyən vətəndaşlarımız bəzən, təbii ki, hava limanına gedən zaman ölkədən çıxışlarına bəzi hallarda qadağa qoyulduğu deyilir. Ancaq təbii ki, onlara bununla bağlı hansısa bir dövlət qurumundan qadağa ilə bağlı xəbərdarlıq olunmur. Yəni, bu nə qədər ümumiyyətcə düzgündür və bu kimi hallarda vətəndaşlar hara müraciət etməlidir. Bu və digər təbii ki, ətraflı bir müzakirə aparacaq. Başqa suallarımız da var. Hazırda bizimlə canlı bağlantıda olan ekspertimiz var. Hüquqşünas Elşad İsayev bizi gözləyir. Salamlayıram sizi Elşad bəy. Mən sizi və tamaşaçılarımızı salamlayıram. Elşad bəy, əsas problem daha çox hansı məsələlər üzərində yaranır? Birinci bundan başlayaq. Ümumiyyətlə qeyd olunan məsələlər son zamanların ən aktual problemli məsələlərindən biridir. Bəlkə də hesab edirəm ki, birincisidir. Belə ki, qeyd olunan məsələlərlə bağlı istər sosial şəbəkələrdə, istər ayrı yerlərdə daim müzakirə predmetinə çevrilir. Düzdür, vətəndaşın ölkədən getmək, ölkəyə gəlmək, özünə azad sürətli yaşayış yeri seçmək və s. konstitusiyon hüquqlarıdır. Bu konstitusiyon hüquqları da eyni zamanda beynəlxalq səviyyədə, beynəlxalq müqavilələrdə təsbit olunmuş hüquqlardır. Ancaq həmin hüquqların məhdudlaşdırılması hallarına rast gəlinir. Bu ölkə daxili qanunvericilikdə bununla bağlı bəzi müddəalar var. Bunlar əsasən iki halda mümkün olurlar. Birincisi, mülki mühakimə icraatı ilə əlaqədar olaraq və ikincisi, cinayət mühakimə icraatı ilə əlaqədar olaraq. Birinci mənada, yəni şəxsin bu və digər fiziki şəxs qarşısında yaranmış öhdəliyindən bağlı, məsəl üçün pul öhdəliyindən bağlı, əmlak öhdəliyindən bağlı, eyni zamanda aliment öhdəliyindən bağlı, hətta vergi öhdəliyindən bağlı məsələlərdə mülki mühakimə icraatına əlavə etmək olar. Digər cinayət mühakimə icraatından bağlıdır. Hansı ki, cinayət mühakimə icraatı zamanı cinayət prosesini həyata keçirən orqanın əsaslandırılmış təqdimatı əsasında bunlar şübhəli və təqsirləndirilən şəxslərə şamil olunurlar. Eyni zamanda barəsində tibbi xarakterli məcburi tədbirlər tətbiq olunan şəxslərə şamil olunur və deməli, məhkəmənin qərarı ilə azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş, cəzasını çəkdikdən sonra azadlığa çıxmış şəxslərin barəsində ölkədən getmə müvəqqəti məhdudlaşdırıla bilər. Eyni zamanda şərti azadlıqdan məhrum etmə və yaxud da ki, azadlıqdan məhrum etmə vaxtdan əvvəl şərti cəza ilə əvəz olunanda bu tip hallarda deməli, vətəndaşların ölkədən getmək hüququ müvəqqəti olaraq məhdudlaşdırıla bilər. Elşad bəy, siz qeyd etdiniz ki, Elşad bəy, siz qeyd etdiniz ki, həm vergi ilə, həm də cinayət işi ilə bağlı ola bilər ki, vətəndaşlara ölkədən çıxarılmasına bir qədər qadağa qoyulur. Bəs yaxşı, bununla bağlı vətəndaşlara hansısa bir bildiriş gəlirmi və ya gəlmirsə də niyə gəlmir? Ümumiyyətlə, hər hansı bir vətəndaşın barəsində, fiziki və hüquqi şəxsin barəsində, istər mülki mühakimə icraatı həyata keçirilərkən, istər vergi borcundan bağlı hər hansı bir icraat həyata keçirilərkən və cinayət mühakimə icraatı həyata keçirilərkən, həmin icraatları həyata keçirən subyektlər, yəni bu mənada dövlət vergi xidməti, məhkəmələr, prokurorluq, daxili işlər orqanları, istintaq orqanları bir mənalı şəkildə həmin vətəndaşa məlumat vermək, bildiriş göndərmək borclarıdır. Yəni bu məlumat verilmədən, eyni zamanda məhkəmə tərəfindən şəxsə bildiriş göndərilmədən onların ölkədən çıxma hüququnun məhdudlaşdırılması yol verilməzdir, qanuna qadağan olunur. Təşəkkür edirəm sizə Elşad bəy, ətraflı fikirləriniz üçün. Bizimlə canlı bağlantıda hüquqşünas Elşad İsayev idi. Hansı məsələ gündəmdə idi? Ölkədən xaricə çıxan zaman bəzən vətəndaşlarımız ola bilir ki, müəyyən bir problemlə rastlaşırlar və onların ölkədən çıxışına qadağa qoyulur. Bu hansı hallarda ola bilər və ümumiyyətlə vətəndaşlar bununla bağlı məlumatlandırılmalıdırmı? Bu barədə ekspertimiz ətraflı şəkildə fikirlərini səsləndirdi.